Əsas oldu ki, birinci mənfi cəhəti oldu ki, insan qanı. Yəni ki, xəbərimizdə həmənki anlarda müəyyən bir sərhəd qoşunlarından qoşunlar çıxardıldı. Onun mənfi oldu ki, müəyyən bir torpaqlarımıza mənfi təsir göstərdi. Müsbət halı oldu ki, Azərbaycanda olan bütün əhali, millət bildi ki, Ulu Öndər Heydər Əliyev bu işdə Azərbaycan birləşməsində böyük işlər gördü və kimlərin düz yolda olub-olmaması haqqında artıq bütün insanların məlumatı oldu və bu günlərdə onu Azərbaycan demokratik dövlətində görürük. Müstəqilliyimizi və sakit əmin ənənəmizi belə deyək də sakit yaşayışımız. Başqa belə deyək də salamatçılıq var, ona başqa heç nə. Sözün açıq bu biraz yəni siyasi məsələlərlə bağlıdır. Yəni məsələnin indi gözlə görünən tərəfləri də var, müsbət tərəfləri də var, mənfi tərəfləri də var. Məsələn, düzdür, o müəyyən islahatlar gedir, həyata keçirilir bu dövr ərzində o hakimiyyət ki, əldə olundu, yəni Heydər Əliyevin hakimiyyətə gəlməsinə bağlı. Bundan sonra müəyyən o yaxşı mənada müsbət irəliləyişlər olsa da müəyyən sahələrdə. Amma digər sahələrdə yenə də çatışmazlıqlar var və ciddi problemlər hələ də qalmaqdadır. Bax, göz qabağındadır da, nə qədər dəyişikliklər var. Yəni, mən o devrilən hakimiyyətə heç bir inamım yox idi, olmayıb da heç vaxt. Düzdür, onlar deyirdi, biz qayıdacaq, amma qayıda da bilmədilər, çox gözəldi oldu. Fakt da göz qabağındadır ki, Heydər Əliyevin elədiyi bütün nailiyyətlər və onun davamçılarının elədiyi nailiyyətlər. Azərbaycandan aldığı odur ki, Azərbaycanda belə deyək, əsl demokratiyanı aldım. Yəni böyük bir müddət ərzində, 20 il ərzində belə deyək ki, 20-ci ildə artıq da bu hicrət başlayıb. Bu hicrət olmasaydı bu indiki 2013-də biz daha yaxşı olardıq. Yəni ən azından biz bəhbəhlə danışdığımız Türkiyə demokratiyasından da yaxşı olardı. Amma nəyi bizdən aldı? Nəyi verdi? Yəni aldığı demokratiyadır, verdisə də hazır gördüyümüz Bakıdır. Yadıma gəlir Heydər Əliyev dönəmi. Ki mən indi oğlu olsa da prezident, amma Heydər Əliyev dönəmi saymıram. Yəni o dövr gəlir qabağıma ki, biz televizordan izləyirdik, onda uşaq idim. Çox şey dəyişib. Yəni mən də istəyirəm yeni bir sima görüm televizorda. Yəni mən 2013-cü ildə səs verməyə getsəm, sözsüz ki, yeni bir sima istəyirəm. Müstəqillik qazandı Azərbaycan. Xoş günlər qazandı. Nə yaxşı varsa indi qazanıb Azərbaycan.